Yarım sabah hekayəsi, Rabbi, necə yarandı? Bu ideya sınav zahardan gəldi bir Sovet gənci üçün. Bu ideya çox yekə bir ideya deyildi ki. 22 yaşındaydım, Milli Azadlıq Hərəkatına qoşulmuşdum. Prosesin gedişində hərəkat partiyalaşma mərhələsinə qədəm qoydu. Yeni Müsavat adına bir partiya yaratdıq. MDP Yeni Müsavat, Azərbaycan Milli Demokrat Yeni Müsavat Partiyası. Partiyaya yayın orqanı lazım oldu. Yayın orqanına baş redaktor lazım oldu. Beləcə biz Yeni Müsavatla bir-birimizə qoşulub bir-birimizi yaratdıq. 89-cu ilin oktyabr ayında bu proses baş verdi. Yeni Müsavat partiyasının elan olunması. Və bir yayın orqanının qurulması da həmin tarixə təsadüf etdi. Amma yığılıb, çap olunması, satışa çıxarılması bir xeyli zaman aldı. Ona görə də 10 noyabr tarixli mitinqə yetirək deyə çalışdıq və çatdırdıq. 10 noyabr tarixli mitingimizdə 10 mindən yuxarı Yeni Müsavat qəzetinin ilk nömrəsi çıxdı və onun hamısını satdıq. Yaşar Türkazə. Üçün ilk reaksiya necə idi? Bax, Yeni Müsavat adında qəzet çıxır, Müsavat Partisi mətbu orqanı. Reaksiya necə idi? Heyətamiz dərəcədə nikbin gözəl ki, Müsavat qayıdır. Bu, böyük addım idi, böyük bir cəsarət idi ki, Müsavat adlı bir partiyanı Azərbaycan siyasətinə qaytarmaq. Mən bir partiyacı olaraq bu prosesə girmişdim. Ondan əvvəl də biraz bir illik media təcrübəm var idi. Birlik adında bir dərgi buraxırdım. Ona görə də həmin müddətdə məndən başqa bu işi görəcək adam olmadığı üçün 5 nəfər idik. 5 nəfərin içərisində mən üzərimə götürdüm bunu və yerinə yetirdim, həyata keçirdim. İlk nömrəni dediyim kimi çıxartdıq və böyük bir səs gətirdi. Amma ondan da əvvəl 27 oktyabr 89-cu ildə biz partiyanın özünü Gəncə şəhərində elan eləmişdik, mitingdə, şəhər mərkəzində yerləşən mitingdə və o da Gəncədə böyük bir həyəküyə, həyəcana səbəb olmuşdu. Onu da ona görə elədik ki, bilirsiniz ki, Müsavat Partiyası Cümhuriyyəti qurarkən ilk paytaxtımız, Cümhuriyyətin ilk paytaxtı Gəncə şəhəri olub. Biz ona görə oradan gedib başlamaq qərarına gəldik. Xalq cəbhəsi çox qüdrətli bir hərəkat idi. Onun içərisindən partiyalaşmağa doğru təşəbbüs göstərmək cəsur addım idi. Biz bu addımı atdıq, qəzeti yaratdıq, yayın orqanını yaratdıq və Sovetlərə qarşı müharibə apara-apara, ermənilərə qarşı müharibənin içərisində iştirak eləyə-eləyə bir əlimizdə də qələm tutaraq bu işi görməyə çalışdıq. Amma o zaman məsələn bilməzdik ki, bu hekayənin 25 illik davamı var və indi deyirsən ki, tutaq ki, böyük addım deyildim. O zaman üçün sadəcə bir prosesin gedişində bir fragment sayılırdı. İndi üzərindən 25 il keçdi və bu 25 illik fasiləsizliyi təmin elədik deyən bu faktın özü, o mahiyyəti biraz böyüdür. Amma əslində o bizim üçün, gənclər üçün adi bir fragment idi. Heç bilmirdik ki, nə qədər davam edəcək, heç bilmirdik növbəti nömrə çap oluna biləcəkmi. Amma başladıq, Allah da kömək oldu, millətimiz də arxa durdu, dayaq durdu qəzeti almaqla və buralara kimi gətirə bildik. Amma Rabbi, bir ayrıcalığı var idi həmişə Yeni Müsavatın sizin üçün. Çünki mən kifayət qədər uzun müddətdir də belə demək, biz bu prosesi izləyirəm. Məsələn, sizin cəbhədə olduğunuz dönəmi də xatırlayıram, Xalq Cəbhəsinin mətbuat xidməti rəhbərliyi elədiyiniz dönəmi də xatırlayıram, siyasi proseslərdə daha fəal iştirak elədiyiniz dönəmi də xatırlayıram. Amma Yeni Müsavat sanki sizin üçün bir həyatınızın prosesidir. Siz bunun bir ayrıcalığı həmişə olub sanki. Deməli, Xalq Cəbhəsindəki vəziyyət belə idi. Bu 2 il biz 89-91-ci illər qəzeti qeyri-formal, gizli şəkildə çıxartdıq. Bir müddət sonra 90-cı ildə redaksiyanı mən Gəncəyə köçürmək məcburiyyətində qaldım tamamən. Çünki orada müharibə aparırdıq və müharibəni də belə deyək, AMDP Yeni Müsavat ideolojisini və siyasi komissarlığını biz həyata keçirirdik. Təşkilatın müəyyən bir qismi ilə mən Gəncəyə köçdüm, redaksiyanı da köçürdüm və günün birində məlum oldu ki, biz General Qromov axtarır. Gəncəyə istintak qrupunun tərkibində və başında gəlmişdi Əfqanistan müharibəsi generalı. 2 il ərzində ən müxtəlif yerlərdə, Tiflisdə, Tovuz mətbəəsində, Bakının müəyyən sovetlərdən qalan mətbələrində gizli üsullarla çap elədik. Azərbaycanın kənarında olanları da Bakıya daşıdıq, sonra bölüşdürdük, sonra gizli şəkildə satmağa başladıq və bu cür proses başladı. Paralel olaraq da xalq hərəkatı inkişaf edildi və
91-ci ilin oktyabr ayında ki müstəqillik kazandı Azərbaycan, ondan sonra qəzetin də müstəqil və gün üzünə çıxma şansı yarandı. 91-ci ildə biz qeydiyyatdan keçirdik rəsmi qəzeti, rəsmi həyatımız dayandı və keçdi rəsmi həyata. Elçi bəy bizim fəaliyyətimizi izləyirdi və onunla sıx əlaqəmiz var idi. Cəbhənin qərargahında, şəhərin mərkəzində yerləşən 26-lar bağı deyilirdi. Partiya komitəsinin binasını cəbhəyə vermişdir. Orada bizə iki otaq ayırdı redaksiyaya. Biz oraya daşındıq. Və iç-içə fəaliyyət göstərdik. Dekabr ayında oraya köçdük və qəzeti də müstəqil olmamıza baxmayaraq Bakıda, deməli, Bakıda yazmağa başlayırdıq. Gəncədə yığırdıq. Xanlarda yığırdıq Xanlar mətbəəsində. Sonra gətirib Sumqayıt mətbəəsində çap edib yenidən Bakıya daşıyır və satışa sunurduq. Ayda iki dəfə. Bu işgəncə idi bizim üçün, amma bunu sevə-sevə həyata keçirirdik. Həmin müddətdə Xalq Cəbhəsi ilə yaxınlaşdıq, sonra elə oldu ki, Elçi bəylə birgə biz Elçi bəy və onun rəhbərlik etdiyi idarə heyətindən, Azərbaycan Xalq Cəbhəsi idarə heyətindən birgə belə bir qərar qəbul edədik ki, Müsavat Partiyası, Yeni Müsavat Partiyası Türkiyədəkilərin də xeyir duası ilə Milli Müsavat Partiyasına keçsin, bərpası rəsmən elan olunsun. Bax, bu proseslər bir-birindən ayrılmaz şəkildədir və həmin prosesdə də mən gördüm ki, mənim qəzetçilik istedadım və qabiliyyətim siyasi fəaliyyətdən, firqəçilikdən bir addım öndədir və mənə daha yaxındır, daha doğmadır. Bu periodda müxtəlif qəzetlərimiz oldu. Xalq Cəbhəsinin İcraiyyə Komitəsinin üzvü oldum. Mən Müsavat Partiyasında heç zaman partiyanı dəyişmədim və heç zaman da Xalq Cəbhəsinin üzvü olmamışam mən. Amma qala-qala Elçi bəy xüsusi deməli, qərar verdi və mən İcraiyyə Komitəsinin üzvü, eyni zamanda İnformasiya və Mətbuat Mərkəzinin rəhbəri oldum. O zamanki artıq Xalq Cəbhəsi hakimiyyətdə idi. O zamanki artıq Elçi bəy prezident idi. O zamanki Müsavat Partiyasının bərpa prosesində rəhbərlik edən Elçi bəyin xeyir duası ilə İsa Qəmbər artıq Ali Sovetin spikeri idi. Belə bir periodda mən bir neçə mətbuat orqanda yaratdım. Dünya jurnalı, Dünya qəzeti, həm Rus, həm Azərbaycan, Yeni Turan qəzeti, Yeni Müsavat qəzeti. Amma bunların içərisində haqlısız ayrıcalıq hər zaman Yeni Müsavat qəzetində olub. Hər şeyi itirmişəm, qurban verməyə razı olmuşam bir şərtə ki, Yeni Müsavat qalsın. Məsələn, bir Cumhuriyyət qəzeti də açmışdım bunların içərisində. Bir media maqnatı olma addımı idi bu. Özümüz anlamadıq, başa düşmürdük nə idi, amma 7-8 media quruluşuna sahib idik və hətta bədii ədəbi jurnala belə sahib idik və yəqin ki, normal olsaydı və milli hakimiyyət qalsaydı, bu prosesi indi yaratmışdı Azərbaycan üçün böyük bir media holding oluşturmaq imkanını buraxmazdı hər halda. Maraqlı, bax, bu 25 illik səfərdə, yol yoldaşlığımızda qəzetdə ən böyük fasilələriniz nə vaxt olub? Yəni, qəzetlə yollarınız mı deyim və yaxud da ki, bir müddət həyatınız mı deyim, biraz ayrı qalmışsınız? Hansı dönəmlər olub? Ayrı qalmadıq. Yəni, fasilə olub, amma yəni, o fasilə dönəmində də bütün gücümlə çalışmışam ki, qəzetin fəaliyyəti bərpa olunsun, fasilədən çıxaq. Yəni, qəzet 97-ci ilə qədər çox ağır dönəmlər keçirib. Heydər Əliyev hakimiyyətə gələndən sonra senzura bizə göz verib şıx vermir ümumiyyətlə 97-98-ci illərdə. Çox çətindir. Səhifələr yadıma gəlir. Çox çətindir. Ümumiyyətlə, maddi cəhətdən də tam çökmüşdük, iflas olmuşduq. Fasilələr, böyük fasilələr yaranır. Bir aylıq, ay yarımlıq bəzən fasilələr yaranırdı. Amma o fasilələrdə də mən bütün gücümlə, qabiliyyətimlə, çevrəmlə çalışırdım ki, o fasiləni dolduracaq maddi imkanlara sahib olaq və yenidən başlayıq. Hər dəfə də yenidən başlayırdıq. Lakin günün birində biz Türkiyədəki dostların, buradakı dostların da dəstəyi ilə müəyyən bir pul tapdıq. 2500 dollar civarında. O pulu biz bir yerdə görməmişdik. Stabil bir fəaliyyətə bax. Bütün borçları ödədik. Formatı dəyişdik. O zaman AYŞ formatı idi. Və ideoloji qəzetdən ictimai siyasi qəzet statusuna sürətli bir gün içərisində keçid elədik. Başqa cür mümkün deyil. Biz partiya və ideoloji qəzet idik. Ancaq partiya elektoratına xitab edirdik. Partiya rəhbərliyinin müsahibələri, materialları, fikirləri, asqırıqları,
sonra bəyanatları, hıçqırıqları, belədir, hər şey oradaydı. Amma yəni geniş oxucu kütləsinə xitab etmirdik. Onu belə başa düşdük ki, günün birində qəbul etdik ki, normal qəzetçiliyə qayıtmaq lazımdır. Bu da baş verdi 97-ci ilin avqust ayında və artıq 97-ci ilin sentyabr, oktyabr ayından bir ayın içərisində ölkədə media deməli bazarında, qəzet bazarında liderə çevrildik. Üstündən 17 il keçir və bu liderlik davam edir. 3 dəfə ilə başlamışdıq həftədə, qısa müddətdə 5 dəfəyə keçdik, daha qısa müddətdə 6 dəfəyə, sonra isə Azərbaycanda ilk dəfə olaraq 7 dəfə yayım yaptıq. Rayon təşkilatlarında, yəni 12 bölgə yayınımız oldu. Yeni Müsavat Qarabağ əlavəsi, Yeni Müsavat tutaq, hansısa rayon əlavəsi, Yeni Müsavatın Moskva, Voronej əlavələrini buraxdıq. Perspektivləri nəyin üzərində qurursunuz, Rauf bəy? Yaxın 10 il üçün Yeni Müsavatı necə görməyi düşünürsünüz? Yaxın 10 ili heç düşünmürəm. Mən yaxın 1 il düşünürəm. Və deyək ki, 5-5 planlaşdırıram. 2009-cu ildə İsa bəy deməli, bizə təsisçiliyi təhvil verəndə etdiyim çıxış yadımdadır ki, mənim qarşımdakı vəzifə növbəti 5 ildə qazetin mövcudluğunu qorumaq əsas məsələ oldu və saxlamaq və imkan olsa inkişaf etdirmək. Olmasa, heç olmasa gücü bu şəkildə sağlamaq. Mən hesab edirəm ki, bir məsul menecer kimi, baş doktor, təsisçi kimi sabəydən sonra bu vəzifənin ölkəsindən gəldim. İndi düz 5 il keçib həmin tarixdən. Düz 5 il və mən bir qəzeti qoruya bildim. İki, heç kim hiss eləmir. Amma inkişaf miqyasa gəlməz dərəcədə böyükdür. Onun Musavakom yanına bir minval az rusca sayt açmışıq. Bugünə olan nəticə Musavakomun rus versiyasını yaratmışıq və digər tərəfdən 5 il bundan öncə 17 min unikal IP-dən girişimiz var idi. İndi minimum 60 min unikal IP-dir. Hadisələrin pik nöqtəsi olanda 120, 110, 105, 100 min civarında girişimiz olur. Unikal IP-dən danışıram. Anındaca qoyduğumuz xəbər dünyanın istənilən ölkəsində oxunur, açılır. Daha oraya poçtla qəzet göndərməyə ehtiyac yoxdur. Və bu baxımdan da mən hesab edirəm ki, bu 5 illik ərzində planlaşdırdığım işin ötəsindən gəlmişəm. Amma indi çox çətin bir periodə daxil olmuşuq. Perspektivlər çox dumanlı görünür Azərbaycanda media üçün, yazar üçün, yazıcı üçün, qələm və söz adamı üçün. Cəmiyyət özü əvvəla çox agresivdir bu deyək, sözə münasibətdə. Hətta dostlar belə bir yazıya görə, bir sözə görə, bir ifadəyə görə bir də görsün ki, insandan üz döndərir. İqtidar isə ümumiyyətlə agresivləşir, hakimiyyət görmədiyən halda, ne qədər rast olunmayan halda çərçivələrin hamısını kiçildir. Heydər Əliyevin vaxtında o qədər böyük çərçivələr var idi ki, hətta biz indi baxır müqayisə edirik ki, çox böyük demokratik bir alan varmış bizim üçün. İndi isə o məhduddur. Buna görə də mən 2015-dən necə çıxacaq onu düşünürəm. Kritik biz parlament seçkiləri ilidir. Bir də 2018-ci il, daha doğrusu 2018-dən əvvəlki 2017-ci il media üçün olduqca çətin olacaq. Onu necə aşacaq, o barədə düşünmək deyəm. 10 il sonra isə o artıq 35 illiyimiz olacaq bizim. O zaman Allah qismət eləsə onu düşünərik. İnşallah. Maraqlıdır, Yeni Müsavat qəzetini, yəni belə deyək, böyük bir gəmidir, biraz poetik desək də. Bu gəmini saxlamaq üçün, bu gəminin batmaması üçün hansı qurbanları verirsiniz, nələr edirsiniz? Geniş kollektivdir, hər kəsin bir kaprizi var, cəmiyyət siz demişkən çox agresivləşib, müxalifət olsun, iqtidar olsun. Yəni bu, belə deyək də, fırtınalardan sağ çıxmaq üçün Yeni Müsavat qəzetinin rəhbəri nələr edir, nələrdən keçir? Təsəvvür edin ki, böyük bir uçurumun içərisindən, üstündən, üzərindən bir ip atılıb və bir kəndirbaz orada düz 20 ildir ki, orada hərəkət edir. Mən o vəziyyətdəyim. Təsəvvür edin, mən o kəndirbazın uçurumun üstündəki hərəkətinin vəziyyətindəyim. Yeni Müsavat qəzetinin baş redaktoru olmaq bu cəmiyyətdə o deməkdir. Və azacıq sağ-sola çıxmalar, azacıq ehtiyatsızlıq, azacıq diqqətsizlik, bu hər şeyin sonu ola bilər. Mənim yaradıcılığımda fasilə verdiyim zamanlar çox olub. 25 il ərzində, məsələn, 93-97-ci illərdə mən 4 ilə yaxın heç nə yazmamışam. Ancaq qəzeti qorumaq və daşıyıb vəziyyətdən çıxartmaqla məşğul olmuşam. Son dövrdə ona bənzəyir. İndi daha çox yazıram. Amma yəni öz adımdan, adlı yazılardansa da tirajlı
qazetin mövqelərini qoruyan, saxlayan, sağdan, soldan, iqtidardan, müxalifətdən gələn hücumlardan onu qoruyacaq texnologiyalar üretməklə məşğulam. Alınır mı? Onu mən deyə bilmərəm. Amma hesab edirəm ki, bu cür də çox davam eləmək olduqca çətin olacaq. Fasilələrdən biri də mənim qazetdən ayrı qaldığım müddətdir. Məcburi ayrı qaldığım müddətdir. Bu 2 dəfə olub, 45 gün Milli Təhlükəsizlik Nazirliyinin təcridxanasında qalmışam. O zaman təyyarə qaçırmaqda dövlət çevrilişi etmək, çağırışları etməklə suçluyurdu məni. 9-a yaxın xüsusi ittiham var idi. O tez oldu, tez qayıtdım və böhrana girmədim. Yəni, ikinci dəfə uzun müddət çəkdi bu, 17 ay ərzində qəzetdən ayrı qaldım. Düzdür, yazılar yazırdım, köşələr verirdim, reportaj edirdim içərdən, fotolar çəkirdim ki, indi də qalmaqdadır və o həmin mənim türmə yaradıcılığımı hesab edirəm ki, qızıl səhifəsidir. O periodlar qəzet də o qədər ağır vəziyyətə düşdü ki, 2004-cü ilin sonlarında, 2005-ci ilin əvvəllərində qəzet ümumiyyətlə fəaliyyətini dayandırmaq və kollektivin bir hissəsi qəzeti tərk etmək məcburiyyətində qaldı. Düzdür, biz kollektivin digər hissəsi ilə getməyənlərlə digər fəaliyyəti yenidən qurduq, yenidən başladıq və artıq mən 2005-ci ilin mart ayında, mart ayının 20-sində həbsdən çıxanda qəzet yenə fəaliyyətini bərpa eləmiş vəziyyətdə idi və gündəlik ən çox satılan qəzet statusum var idi, mənsiz belə. Amma o period təbii ki, ən çox qəzetdən ayrı qaldığım fasilə, məşhur fasiləyə çıxdığım bir dövr idi. Amma o müddət ərzində də az qala 1 milyon şəhərəyə yaxın yazı yazmışam. O da xüsusi bir hal kimi qeyd olunmalıdır. Və bir kitab çap etdirmişəm qəzetdə gedən yazılarımla bağlı. Açığı mən sizə bir şey deyim də, mən 20 illikdə deyirdim öz-özümə ki, bu 20 illikdə qismət olmadı yubileydə. İnşallah 25 illik yubileyimizdə mən bir açıqlama verərəm, şok bəyanat verərəm, qəzeti fəaliyyətini qoyaram kollektivin üzərinə, özüm çəkilərəm, gedib kitabdan zatdan yazıb, dünyanı gəzib dolaşaram. Amma bəyan edirəm ki, bu mümkün olmadı və son bir ildə hiss elədim ki, mən dəhşətli dərəcədə yüksək enerji ilə işləməyə başlamışam və öz işimi, fəaliyyətimi dəhşətli dərəcədə indikindən daha artıq şəkildə sevməyə başlamışdım. Elə bir sevgiyə alıb işimə, işləyə-işləyə ləzzət alıram. İşləyə-işləyə, belə deyək də, bu həyatımın mənasının və Allahın yazdığı yazının necə gözəl olduğunu dərk edirəm. Bu baxımdan da yəqin ki, bir Allah qismət eləsə, 5 ildə, 30 illikdə də qərar vermə həddinə gəlib çıxarıq.